Bugün sizlerle daha bir mükemmel nəticəmizle paylaşmak istedik. Kifayət Hanım 21 yaşındadır ve ATV telekanalında yayımlanan Bizimlə Sensasiya layihəsindən Prime Hospital'a müraciət etmişdi. İlkin mərhələdə ortodontumuz Süleyman Xəlil kifayətin dişləri üzərində işləmlər həyata keçirdi və çənələri əməliyyata hazırladı. İkinci mərhələdə mən Zərifə Tayeva, üst çənə cərrahımız Elçin Məmmədovla birlikdə üst və alt çənə üzərində ortognatik əməliyyat icra etdik. Üst çənə önə doğru çıxarıldı, alt çənə isə əksinə arxaya doğru yerləşdirildi. Sonuncu mərhələdə isə kifayətin tam gözəlləşdirmək üçün və nəticəni tamamlamaq üçün mən endoskopik badəm göz əməliyyatı, endoskopik orta yuxarı üst plastikası icra etdim və tam olaraq görüntünün harmonizasiyasını əldə etmiş olduq. Əməliyyatlardan qabaq çənəmi özümü çox kompleks edirdim. İstər danışanda, güləndə, insanlarla ünsiyyət quranda kompleks yaranırdı məndə. Amma əməliyyatdan sonra özümü çox bəyənirəm. Buna görə də Elçin doktora, Zərif xanıma və Süleyman doktora çox təşəkkür edirəm.